Düşmən təbliğatı xarici mediasına daha tez çatır. Bunun qarşısını almaq və bizim haqq səsimizi dünyaya çatdırmaq üçün videolarımızı bəyənərək paylaşmanızı xahiş edirik. Azərbaycan 2-ci Qarabağ savaşı ilə regionda yeni reallıqlar yaradıb. İstər Qarabağı Azərbaycanın suveren ərazisi kimi tanıyan Ağev, istərsə də Bakının şərtləri ilə Ermənistanı sülhə məcbur etməyə çalışan Brüssel bu reallıqlarla barışıb. Xəbər verir ki, əslində Paşinyan hökuməti də Azərbaycanın yaratdığı reallıqlarla razılaşıb. Sadəcə Rusiyanın Arsaq referendumu və İranın Zəngəzura yox mövqeyləri İravandakı və İranın Zəngəzura yox mövqeyləri İravandakı Miatsum ümidlərini ölməyə qoymur. Bütün bu pozisiyalar fonunda ən çox aqressiv münasibət Tehranda hiss olunmaqdadır. Hətta Fars rejiminin Azərbaycanla savaşın bir addımlığında olduğu barədə söz söhbət dolaşmaqdadır. Dolaşan məlumatların dedikodu xarakterli olmasına rəğmən Azərbaycan ehtiyatı əldən vermir. İran Azərbaycandan böyük ölkədir. Böyük orduları var. Müharibə təcrübəsi də kifayət qədərdir. Lakin bütün bunlar onların fövqəlküz olmasına dəlalət etmir. İran aviasiyasının əsasını 20-ci əsrin 70-ci illərindən qalma ABŞ hədiyyələri təşkil edir. Bircə yeni dronları var ki, onu da Ukraynalılar raqatka ilə vururlar. Əhalinin müəyyən kəsimi düşünür ki, İran Azərbaycanı bir günün içində məhv edə bilər. Bu qorxu metodunu isə insanlar arasında elə Molla rejiminin üzdə Azərbaycanlı olan şəbəkəsi yayır. İran Azərbaycana hücum edərsə, nə baş verər? Azərbaycan öz ərazi bütövlüyünü istənilən təhdiddən qoruya biləcək hərbi gücə malikdir. Şuşa bəyannaməsi və digər razılaşmalar İranı Türkiyə ilə üz-üzə qoyacaq. Bu isə sonrakı dövrdə terror bəhanəsi ilə NATO-nun Fars körfəzində lövbər salmasıdır. Rusiya ilə müttəfiqli bəyannaməmiz İbrahim rəisi ilə Putini kəllə-kəlləyə gətirə bilər. Onların zahirən mehriban görüşlərinə aldamaq lazım deyil, çünki əzəli düşməndirlər, yəni bir-birlərini məhv etməyə fürsət axtarırlar. Nüvə ölkəsi olan Pakistan da Azərbaycanın yanındadır. ABŞ İrana qarşı dəstəyini gizlətməyib. Prezident İlham Əliyevin Ərəb Dövlətləri Liqasının 31-ci zirvə toplantısında necə qarşılanması təşkilata əksər üzv ölkələrin Azərbaycanı dəstəkləməsindən irəli gəlir. Azərbaycan qoşulmama hərəkatının sədridir. İsraili Müdafiə Naziri gərəkdiyi an İranı viran qoyacaq hücumu reallaşdırmağa hazır olduğunu bildirib. 2-ci Qarabağ savaşında İran erməniləri sülh və muzlu döyüşçülərlə təmin edəndə Təl-Əviv Bakını dəstəkləyirdi. Haşiyəyə çıxaraq qeyd edək ki, 44 günlük savaş ərzində İsrailli tarixçi, politoloq Mikhail Finkenlə müsahibədən sonra telefon danışığı zamanı o, Cənub Azərbaycanın azadlığı barədə sualıma belə cavab vermişdi. Darıxma, İranın sonuna az qalıb. Həqiqətən də Azərbaycana hücum İranın sonu ola bilər deyə sözlərinə əlavə edib.